Cəfər Cabarlı adına Azərbaycan Film Kinostudiyasının 40-cı paraleldə kinoalmanaxına daxil hədiyyə bədii filmi İtaliyanın Salerno şəhərində Cortia Sud Polla Incorto beynəlxalq qısa metrajlı filmlər festivalında nümayiş olunub. Yeni ailə həyatı quran iki gəncin sevgisindən bəhs edən film rejissor Emin Əfəndiyevin quruluşunda ekranlaşdırılıb. Melodram janrında çəkilən ekran əsərində baş rolları İlahə Həsənova, Qorqud Cəfərli və Şamil Süleymanlı canlandırıblar.